Ha, bildik də bunu bilməyən yoxdur da, ham elə deyir. Ha, dedik də, bildik. Bu kanallarda təbliğat, nə bilim, cırt, burt, belə təbliğat olmur. İlham Əliyev bunu dünyaya göstərdi ki, budur, bunlar budur. Baxın, mən belə deyirlər. Bizim parlament gəlir, İlham Əliyevi qəbul etmir. Donuzu darıdan çıxardırıq. Bu oğraşdır, arvadı belədir. Danışırlar da, həmin kanal Londondan oturub pülüyür bütün gün. İnsanları başqa yerə, başqa səmtə, mənim vecimə deyil, İlham Əliyevin gəlini kimdir, qızı kimdir, arvadı kimdir, hansı işlə məşğul olurlar, getsinlər, bir də hamısı bir yerdə yaşasın. Mənə fərqi yoxdur. Mənə fərq odur ki, İlham Əliyevin bugün etdiyi nədir? Mənim ölkəmi hara aparır? Mən xalqa onun başqa şeylərini deyəndə, onun həqiqətdə xalqa vurduğu ziyanı demirəm. Arasında deyilənlər deyək ki, yox. %100%. Bütün o uşaqların da, o Londondakında dediyin hamısı düzdür. Mən heç nə demirəm. Nəyinə lazımdır bu xalqın? Bu xalqa nə kömək eləyir o? Bəzi dostlar var, araşdırmaları var da, qoyurlar araşdırmaları. İlham Əliyevin nəslinin bütün araşdırmalarını. Görürsünüz, 100 milyonlarla izlənir, bütün insanlar ora cəlb olunur, baxır, insanlar pulların hara getdiyini bilirlər. Amma bəziləri çıxır, nə beynəlxalq təşkilatlarla işləmir, nə heç kəslə. Oturur, ya oğraşdır. Donuzu dardan çıxardacaq, parlament qurmuşuq, fahişədirlər bunlar, gəliblər, ələ keçiriblər. Bunu hamı bildi də, gəliblər, ələ keçir. Niyə insanları başqa yerlərə çəkirsiniz? Niyə axı? İnsanların problemi bugünü deyil axı. İnsanların problemi Mehriban Əliyevanın, Arzunun, nə bilim, İlham Əliyevin yatağı, pasteli deyil. İnsanların problemi onların buzdolabıdır. Odur, insanların problemi oradan başlayır, oradan danışmaq lazımdır. Siyasətə qatmaq, insanları siyasətə cəlb eləmək lazımdır. Siyasət də deyəndə parlamentdə olmayan siyasət, insanların cəmiyyət içində, hərəkətində, atdığı addımda başlayır. Öz soyuducusundan başlayır siyasət. Oraya qaytarmaq lazımdır ki, sənin soyuducunda yemək ona görə yoxdur ki, İlham Əliyevin nəvəsinin 2 milyard dollarlıq filan yerdə yaxında mülkü çıxacaq. Bunu dərc eləyəcəklər və bunu da göstərəcəklər ki, sənə bu dönər sataraq qazanıb. Bax, bunun qarşısını almaq lazımdır. Bunu göstərmək lazımdır. Xalqa bunu demək lazımdır ki, xalq bilsin ki, o niyə bu günləri təsirsizdir? O niyə bu günləri səhiyyəsizdir? Səhiyyəsində niyə dərman çatışmamazlığı, avadanlıq çatışmamazlığı, niyə dövlət balnisələri çökür, niyə mehriban klinikaları inkişaf edir, niyə insanlar məcbur qalır ki, gedib kredit götürüb uşaqlarını müalicə elətdirsinlər, boynunun qızılını satsın, əmlakını satsın, maşınını satsın, hər şeyini satsın, getsin Rusiyada başlarına dron tökülə-tökülə işləsinlər, mehriban klinikasına vermək üçün. Bunu danış mənə. Mən ona geyindiyi maraqlı deyil. Hə, geyindiyindən danış, qiymətini danış. Denin bu qiyməti alıb. Yoxsa gödək geyindi, qalın geyindi, nazik geyindi. Mənim vecimə deyil. Bu xalqın da vecinə deyil. Əgər sən istəyirsənsə xalqa xidmət edəsən, xalqa həqiqətləri görsət, dövlətin pulunun hara xərcləndiyini görsət.